İçimizdə dünya zəncində düzdür ki, İran heç tərəfində idi. Amma İran İngilis və Şurəvi tərəfindən işğal olundu. Rus ərtəşi İranı işğal eləmək üçün gərək Araz körpüsündən keçəydi. Hökumət dəstur vermişdi, tam ərzdə olan padəqanı boşaldıq və tərk edəllər. Amma iki nəfər mərzbanı əsgəri fərmandəhləri ilə iki gün Rusların qabağında dayandılar. Ta mərdumun gizlənib və qaçmaqlarına vaxt alsınlar. Düşmənin ərtiş fərmandəhi o zaman ki gördü. İki gün gecə gündüz fəqat üç nəfərlə zəncəliyib, mütəəssir olub əyilib, ehtiramla öz dərəcəsini şəhid olan fərmandəhin sinəsinə vurdu. Bugün biz İran uşaqları o cəsarətli qəhrəmanlardan irs aparmışıq. Ki hətta düşmənlər də onlara ehtiram qayıl olub.